Siz bağlamalara yox, bağlamalar sizə gəlsin. Cargoluxun kuryer xidməti ilə istər İspaniya, istər Temu, Trendyol, istərsə də Türkiyə sifarişləri qapınıza kimi gələcək. Bəs kuryer xidmətindən necə yararlanmaq olar? Addım-addım baxaq. Cargolux tətbiqini açın. Hesabınıza keçid edin. İlk olaraq ünvanımızı daxil etməliyik. Ünvanların bölməsini açıb "Yeni ünvan" yazısına klikləyirik. Ünvan məlumatlarımızı daxil edirik və əlaqə nömrəmizi aşağı hissədə qeyd edirik. Ünvan uğurla əlavə edildi. Hesaba qayıdın və buradan "Kuryer sifarişlərin" bölməsinə keçid edin. "Sifariş et" yazısına klikləyin. Burada əlavə etdiyimiz ünvanı görə bilirik. Siyahıda bir neçə ünvanımız varsa, onlardan uyğun olanını seçirik. Kuryer ilə çatdırmaq istədiyiniz bağlamanı tapın və əlavə edin. Ödəniş prosesinə keçin. Uyğun ödəniş üsulunu seçib kart məlumatlarınızı daxil edin və ödənişi tamamlayın. Bu qədər sadə. Bağlamanız tezliklə qapınızda olacaq. Cargolux. Gələcək yoldadır.